İsrailin baş naziri Benyamin Netanyahu hərbi-siyasi kabinetin əsas nazirlərinin iştiraki ilə təcili iclas keçirib. Netanyahu bildirib ki, İsrail həmişə bütün rəqiblərinə sərt cavab verəcək və onlar Yəhudi dövlətinə qarşı aqressiv hərəkətlərinə görə ağır əvəz ödəyəcək. Görüş zamanı İsrail müdafiə qüvvələrinin mətbuat xidməti Hamas radikal təşkilatının Qəzzazolağındakı obyektlərinə hücum edildiyini açıqlayıb.